İsmayıl rayon qurbanlıqdan dikən sakindir. Qurban Hoca evimlərində nə oldu? Mən İsmayıl rayon məscid idarəsinin bağlı. Mən qalıb tutdum cəlmələrdir. Cəlmələrdən sonra mən dəfələrlə müraciətlərim etmişəm Muxtar Babayev cənablarına, baş prokurorluğa, prezident aparatına. Hər bir yerə məktublarımı yazmışam. Heç bir məktublarıma cavab vermir. Muxtar Babayev səslənmən burdan. Cənab Nazir Niyə görə bu boyda cinayətləri mən sizə açıqlayıram faktlarla? Niyə görə üstünə böyğürsüz? Niyə görə bu yoxlamaları göndərir bu faktları araşdırmırsınız? Akif Məddəmi, Akif Məmmədövləzadəblə. Yerli entologiya. Sən nəyə görə bu boyda məsələləri tələd, Əfqan Qalibov? Çin-çinə vurdunuz, məsələləri tələtdiniz. Cəmaətə kasıbları əzdiniz. Bu boyda cəmaətlərə zülm verdiniz. Amma özünüz ələlə verib çin-çinə bularaq məşələr tələdirs. Bu böyükdə hər maşınlardan pullar, milyonlar xərc edirik. Hər maşını 500 man, 700 man pullarla satırıq. Məşələri tələb pis günə satırıq. Yalanan italyanqalar vurdur. Saxta dələnqalar. Bunlar hamısı, hər bir şeyi araşdırıram. İnşallah Allah qoysa, Allahın köməyinə bu işdən axırına çıxacaq. Bir dənə oyun demək istəyirəm ki, bu şikayətlərimdən sonra mənə Akif Məmmədov tərəfindən çox təzliklər verir. Akif Məmməd onun arxasında duran Ərzadə, Həkmət, Həkmət Ərzadə. Görəsən bunun nəyə ney görə bunun arxasında durursan? Deyirsən sənin də de arpan çox olub, sənin də yem çox verilib. Cənan Muxtar Babayev, bir başa səninlə səslərinlə. Nəyə görə bu rezatların Akif Məmmədovun Gabriel Afqanon, Hikmət Arzadənin 3 nəfərlik nöqtəsindən gələnmisiniz. Meşə qatilər, bunlar birbaşa meşə qatilərdir. Məsələn, yaşlılaşdırması soyqoyanlardır. Bunlar ancaq əjman növlərinin qidanlarıdır. Belə bir desey İsmailoğlanda Libobbe kəndə girsə, hər bir evdən soruşsaq, hansı bir vətəndaşdan soruşsaq, hər biri deyəcək ki, bəli, həqiqətən belədir. Çəkə kəsiblər həmişə tapdalıblar. Kəsiblər həmişə cəmaatı təziq altına salıblar. Bu iş birbaşa Əfqan Gəlibov, Akif Məmmədov və Əzadənin, Həkmət Əzadənin təbşirığı ilə olan şeydir. Xahiş edən cənab nazirdir. Bu işlərə yana isti yanaşarsınız. Bu işlərin üstündə möhkəm durarsınız. Səsimizə səs verəsiz. Bu işlərlə bağlı hüquq mühafizə orqanlarına şikayət etmisinizmi? Hökum məcbir orqanlarına şikayət etmişəm. Baş prokurorluğa ərizələrim yazmışam qırıntılarımla bağlı. Hələ 4 ay 5 aydır istintaqlar gəlir bu cinayətkarlarla bağlı. Heç onların cinayətlərini belə istintaqda gəlib-gətir sağırmırlar, danışdırmırlar. Mən özüm şəxsən məktublarım vardı burada. Yazmışam ki Baş prokurorluğa yazmışam ki şəxsən gördüyünüz kimi Mən deyim ki, Hüquq Qurbanov çağırılsın və dindirilsin. Heç bir şəxsiyyət çağırmır və dindirmir. Axı nəyə görə? Mən də vətəndaşam. Mənim də haqqım var ki, tələblərimi yerinə yetirim. Hüquqlarımı tapdılamasınlar. Nəyə görə? Nəyə görə belən bə, ki, cinayətçilərin cinayətlə, cinayətlərin üstünü açıram. Heç kim getmir. Bir kəs olsaydı, nə qədər tutub basardılar. Bunlara e, bu Bunlar... həbs etməyinizin səbəbi nədir? Bu günlərbə Bakıya gəlməyimin səbəbi elədir ki, prezident aparatının administratorunda qabla düşmüşəm. 5-ci gün gəlib qabla düşmüşdüm. Fuad Ələsgərov cənabların qablında. Bu gün də gəldim. Növbə çox olduğundan qaldı ayın 8-inə. 8-i şəxsən dediklərinə görə Fuad Ələsgərov cənabları özü şəxsən məni qəbul etməli idi. Mənim şikayətim ondan bağlıdır ki, Fuad Ələsgərov cənablarına baş prokurorluqla bağlı. Baş prokurorluqla bağlı. Baş prokurorluq bu bizim əlimizlə çıxartdığımız ekoloji tərəfindən sənədlər əlimizə keçib. Ya nələr? Bu cinayətkarın cinayətkarının barəsində çıxartdığı zətdar, saxtakar kağızlar, sənədlər. Yəni belə desək Loru dildən yazılı deyirəm. Sifahi deyirəm, inanmırsınız. Bu Azərbaycan Respublikanın baş prokuroruna Camran Əliyev cənabına göndərdiyim məktub hələ cavab gəlməyib. Dövlət Prokurorluğuna cavab gəlmişəm, gəlməyib. Məktub Rəsmüşov gəlməyib. Bunlar ancaq bu cinayətkarların üstünü, cinayətlərin üstünü tutmalarla ötməyə çalışırlar.